Azərbaycan Gürcüstan iqtisadiyatında ən böyük investorlardan biri olmağa davam edir. Bunu prezident İlham Əliyev Gürcüstanın baş naziri Irakli Qaribaşvili ilə görüşdə deyib. Gürcüstanın hökumət başçısı Azərbaycan səfəri sərsəməsində keçirdiyi görüşlərdə ölkəsinin enerji və nəqliyyat layihələrində iştiraki ilə bağlı müzakirələr aparıb. Azərbaycan-Gürcüstan parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Arzu Nağiyev deyil ki, Gürcüstan Azərbaycanla birgə yeni layihələrdə iştiraka həvəslidir. Ümmetlə Gürcüstan bir strateji tərəfdaş olaraq bizim ən mühüm qonşu dövlətlərimizdən biridir, regional dövlətlərdən biridir. Hansındakı Azərbaycanın makroiqtisadi layihələrdə, həyata keçirilən layihələrdə Gürcüstan birbaşa iştirak edir. Bu həm kömərlərlə bağlıdır, eyni zamanda dəmir yolundan bağlıdır, logistik daşımalarla bağlıdır. Yəni bizim iqtisadi cəhətdən çox ciddi bir-birimizə olan münasibətlərimiz var. Və bu da öz effektini verir. Məlum məsələdir ki, artıq şimal-cənub, eyni zamanda qərb-şərq istiqamətində olan yollarda bu yolların bərpasında da Gürcüstan iştirak edib. İstər Bakı-Tbilisi Qars olsun, istər Bakı-Tbilisi Ceyhan və son cənab prezidentlə öz görüşündə Qaribaşviliyini qəbul etdikdə eləndə bu məsələyə qayıtdı. Qaz layihələrində də onlar Azərbaycanla strateji əlaqələri var. Ələt eee iqtisadi zonası, azad iqtisadi zonası yarandıqdan sonra ümumiyyətlə fəaliyyətə başladıqdan sonra Gürcüstan da marağındadır ki, bu istiqamətdə iştirak etsin. Digər məsələ işğaldan azad olunmuş ərazilərdə yaradılan infrastrukturlarda da bir qonşu kimi e, gələcəkdə öz e, iqtisadi problemlərlə, bağlı iqtisadi məsələlərin həllinə bağlı düşünürəm ki, e, Gürcüstan da çox mühüm bir strateji əhəmiyyətli partnyora çevriləcəkdir. Azərbaycan və Gürcüstan arasında siyasi əlaqələrə gəldincə, 44 günlük vətən müharibəsi dövründə Gürcüstanın ölkəmizə dəstəyi, öz ərazisindən Ermənistanlara hərbi təyinatlı yüklərin daşınmasına imkan verməməsi xüsusi qeyd olunmalıdır. Məlum məsələdir ki, səfirliklər səviyyəsində çox ciddi işlər gedir. Həm Azərbaycanda yaşayan gürcülər, eyni zamanda Gürcüstanda yaşayan Azərbaycanların problemləri ilə məşğuldular və burada yenə də deyirəm, sərhəddin delimitasiyasından, demarkasiyasından tutmuş digər məsələlərə qədər bu proseslərdə də Gürcüstan-Azərbaycan əlaqələri çox mühüm məsələdir və 44 günlük müharibə ərəfəsində Gürcüstan Azərbaycanı dəstəkləyən dost dövlətlərdən biri olduğunu bir daha sübut etdi. Bildiyiniz kimi Gürcüstan ərazisindən Ermənistanə hər hansı bir hərbi təyinatlı yükün keçirilməsi qəti qadağandır və bu öz üzərinə götürən öhdəlikləri də yüksək səviyyədə yerinə yetirdi dedidə ki, İraq liqarevaş fili Azərbaycanın birgünlük səfəri çərçivəsində Azərbaycanlı həmkarı Ələsədovla, Milli Məclisin sədri Sahibəqəfarov ilə və Xarici İşlər Naziri Ceyhun Bayramovla da görüşüb.